Müsəbbib Əbubəkir Məfsudi dini icmasının imam cemaati Qamət Süleymanovdur. Studiyamıza xoş gəlibsiz. Çox sağ olun. Təbii ki, bugünkü söhbətimiz dini cərəyanlarla bağlı olacaqdır. Hazırda Suriyada yerli medianın məlumatına görə, Suriya mediasının məlumatına görə çox saylı Azərbaycanlılar döyüşür. Bununla bağlı nə deyə bilərsiniz? Ümumiyyətlə insanları Suriyaya aparan nə olub? əs-səlamun əleyküm və rəhmetullah. Əlhamdülillah, və səlatu və səlamu alə mələnəbi və mədəmən bəad. Təbii ki, bunun səbəbləri var. Səbəblərdən o, burada ola bilər fikirdir. İnsan yaddan çıxartma lazım deyək ki, müəyyən fikirlər var İslam adına, İslam pərdəsi altı, məsələn, cihad cəmaati. Bu cəmaatın fikri odur ki, hər də cihad olsa, ora getməli və iştirak etməlidir. Əgər getmirsənsə, hətta özünə qeyrimisəlmə sayılır və məqsəd də el elələri var ki, məsələn, gedib orada ölmək istəyirlər, şəhid olmaq istəyirlər. Elləri var ki, məsələn, müəyyən bir problemlərdən qaçır. ailədə və ya başqa bir nəsə böyük bir problemdən qaçır. E, eləsi var ki, məsələn, <coughs> sadəcə hissiyata uyur. Məsələn, ordakı o hadisələri görür, uşaqların ölümünü, qadınların ölümünü bir kömək məqsədi ilə gedir. Yəni o gedənlər çürbə çürdü. Təbii ki, bu səbəblər də bəziləri. Azərbaycanda ümumiyyətlə sələfilər var, iqvanlar var, xəvarizməət var, cəmaati təqvir, el, hicrat var, cihad cəməati var. Bunlarla bağlı nə deyə bilərsiz? Ölkənin hansı bölgələrində yayılıblar və daha çox hansı meyllər çoxdur? Təbii ki, əsas sələfə cəməti də, yəni biz biz buna məxsus cəmətiyik. Sadəcə qeyd etdiyi cəmətlər də var, dəstələr, onlar Məsələn, Müslüman qardaşlar İxvan-ı Müslimin, tərcüməsi Müslüman qardaşlardır. Sonra həmçinin Cemaat-ül Təqfir və-l-Hicra, sonra Cihad Cemaatı. Təbii ki, bunlar ümumilikdə götürəndə hamısı Müslüman qardaşların bir partiyasından çıxan bir dəstələrdir. Hamısı bunların İxvan-ı Müslimin qeyd olunur. Sadəcə bu cəmaət-ül təqfiri var, heyətə Cihad cemaatı Bu İhvan-ul-Müsliman qardaşlardan, İhvan-ul-Müslimindən çıxan cemaatlar və dəstələrdir. Bunlar da əsas da e, siyasi hərəkətlərdir. Siyasi hərəkətlər. Məsələn, İhvanlar özləri neçə hissəyə bölünüblər. Bəziləri məsələn parlamentlə e, girməklə və sairə-sər siyasi dövlətdə yaşınıq yerdə oranın qanunları ilə e, hökumət hakimiyyəti ilə e, keçirmək istəyirlər. Bəziləri məsələn e, İhvanların bir növü məsələn E, hansı təkfir cəmaatı da onlardan çıxıb e, təkfir cəmaatı əsasən qeyd edilmir olar. Onlar məsələn sərt mövqe tutublar, hakiməti devirmək kimi. Məsələn bəziləri Cihad cəmaatıdır, yenə onlar e, həmin fikirdədilər, oxşar fikirdədilər. Düz əfəl var aralarında olsa belə, lakin ümumi kök birdir. E, təbii ki, sələfilər o qruplardan tam əfərlənilmir. Sələfi cəməatı siyasətə qarışmır. Yəni məsələ həllin hakimlə də qarşı çıxmamalı görmür. Və ümumiyyətlə qeyri-müsəllimən mənalara gəlincə hətta müsəlmanların özlərinə münasibətləri sərt deyib, sərt deyib, təbi. Və bu bəzi fərqlərdir. Yəni bunlarla sələflərin fərqi ondan ibarətdir ki, digər qruplar şəriət dövləti yaratmağı dünyada tərəfdardılar. Sələflər isə, yəni dünyəviliyə bir növ daha yaxındılar. Yəni Azərbaycanın qanunvericiliyinə E, konstitusiyasına daha yaxındılar. Çünki Azərbaycan dünyəvi <laughs> dövlətdir, din siyasətdən ayrıdır. Yəni indi Azərbaycanda bax imam cemaatlar var müxtəlif bölgələr üzrə. E, e, hüquq mühafizə orqanları, məhkəmə qərarlarında bunlar daxilini tapıldı. Azərbaycanın hansı bölgələrində daha çox, yəni bax belə meylli insanlar çoxdur. Bəli siz hakimizə gəlməyi hamısının çoxsun arzusudur. Hətta məsələn siyasi hərəkətlər var ölkənin içində olar da açıq-açıqın bildirirlər ki, bu hakimiyyətə gəlmək istəyirlər. Həmçinin dindarların içində də təbii ki, onlara oxşar var. Yəni əsas məqsəd hakimiyyət olmalarıdır. Yəni sələflərin də əsas məqsəd hakimiyyət deyil. Yəni əsas məqsəd odur ki, insanlar yalnız Allah'a ibadət etsinlər və ona şərik qoşmasınlar. Bu da bütün peyğəmbərlərin dəvətə bu olur. Çünki peyğəmbərlərin həyatlarında, hər bir peyğəmbərin həyatında düzdür Allah Subhanahu taala bizə olan hamısına xəbər verməsə də bəzilərinə xəbər verib. Biz görürük ki, o heç bir peyğəmbər hakimlə işi yox idi. Hətta Musa alayhissalam həcə böyük peyğəmbər ə, öz qəvmi ilə çalışırdı, hakimi tərk eləmişdi. Hətta Allah təala ona dedi ki, "Gəl onun yanına, ona danış, lakin mulayim danış." Mulayim danış. Və sələfilər də əsasən çalışırlar peyğəmbərlərin yolunda getsinlər. Həm hər bir məsələdə, xüsusən də dəvətinin üslubunda. Təbii ki, bu müasir cəmaатatlarda bu şey yoxdur. Yəni bu e, fikir və ya bu üslub yoxdur. Onlar sərt mövqe tuturlar və əsas problemi hakimiyyətdə görürlər və bu da onların azmaqlanmalarının təbii ki səbəbidir. Amma məyən deyim ki, məyən bir rayonda bunlar çoxdular, azdılar. O qarşılıq da elə rayon var ki, məsələn, orada heç yoxdular. Elə rayon var ki, məsələn, orada heç yoxdu. Amma elə rayon var ki, ola bilər bəzi az bir şəkildə ola biləsən. Yəni onlar belə kütləvi şəkildə yoxdular. Cəmiyyət kitləri, hüquq mühafizə orqanlarının araşdırmaları, məhkəmələr göstərir ki, bunlar əsasən Sumqayıt və ölkənin şimal regionlarında daha çox yayılıblar. Yəni bax bununla bağlı bu sünni icmalarının ənənəvi, yəni ərazilərində daha çox yaranıblar. Sünnilərlə münasibətdə bunlar necədir? Şiələrlə münasibətdə necədir? Gələcəkdə din icmaları arasında qarşıdurmalar mümkün ola bilər? Təbii ki, onlar çox sərtdilər, nə ki şeyərlərlə, hətta sünnilərin üzərinə Hətta, yəni bizlər özümüz də biliriz ki, 2008-ci ildə avqustun 17-də bizə də hücum elədilər. Namaz qılan yerdə, səcdədə bizə qurban atdılar. Əgər bunlar bizi qəbul etmirsə, qaldı ki başqalarının. Fərqi yoxdur, sünni olsun və ya şii şey olsun. Ona görə onlar ümumiyyətlə özlərindən başqa başqa müsəlmanlara çox sərtdilər. Yəni hətta bəzi növləri onların qeyri-müsəlman sayılır və hər şeylərini bağla göllər. Onlar əslində ə qıssa xülasə desək, onlar quldur dəstələridir. Çünki onlar oğurluğu cemaat şəklində baskın eləməyə və sair bunlar onlar bunu dindən görürlər. Onlar bunu caiz görürlər, insanları öldürməyə caiz görürlər. Din al perdesaltında. Onlar əslində belə xülasə qeyd etsək, onlar qıssa desək, onlar qıssa qıssa quldur dəstələridir. Məsələn, az, az Azərbaycan insanın Belə bir dəstələrdə birləşməsinin siyasi, sosial kökləri nədir? Təbii ki, bu daxili ola bilər, daxili səbəblər var, xarici səbəblər var. Birinci e, daxili səbəblərdən dey deyim ki, imkansızlıq, xeyr, yəni e, ola bilər imkanlar da olsun onların arasında. Yəni, bu imkansızlığı ilə bağlı deyil. Bəzən düzdür, bunu imkansızlığı ilə bağlayırlar, bu səhv fikirdir. Yəni ola bilər imkanlar olsun onların arasında. Yəni narazılıq, ümumən narazılıq dövlətdən, cəmiyyətdən, dünyadan, dünyadakıdan proseslərdən. Onlar əsasən o məsələləri qabardırdılar ki, öz tərəflərinə çəkmək üçün o məsələlərdən istifadə elə. Məsələn, göstərirlər o olan müharibələri, orada ölen uşaqları, orada ölen qadınları. Yəni xülasə desək, emosiya üzərində qurulmuş dəstələrdən hamısı, e, hissiyyət üzərində qurulmuş dəstələrdir. Və dəvətləri də əsas Yəni bu istiqamətdə gedir. Ölkənin dini rəhbərliyinin yerli əhalinin maarifləndirilməsini necə qiymətləndirirsiniz? Çünki e, sübut var, yəni təcrübə də var, ümumi görmüş də var. Bunlar gediblər orduya qarşı döyüşülər. Təbii ki, dəstələr orduya qarşı qalib gələ bilməzlər və mümkün də deyil. Yəni dünyada böyük-böyük isyanlar -böyük olubdu. Heç bir isyanlar dövlətlərə qalib gələ bilmir. Elə İkimalı Qafqazı götürək də. Yəni Çeçenistan bir misaldır. Və belə bir halda maarifləndirmə ölkədə maarifləndirmə işləri necə gedir? Çünki dövlət büdcəsinin çoxsaylı təşkilatlar, hökumət təşkilatları bununla bağlı maliyyə vəsaitləri alırlar. Dövlət qarşısında, cəmiyyət qarşısında öhdəlikləri var. Və siz demək olar ki, çox zəifdir. Bəlkə də xüsusən radikallığa qarşı maarifləndirəndə sıfır səviyyəsindədir ölkədə. Çünki yeganə məscid idi abu Bekir məscidi hansı ki bu işi görürdü. Ona görə zərbəni hələ aldı özünə. Yeganə məscid idi ki məhz bu istiqamətdə böyük görürdü. İndi o məsciddə də sad hal-hazırda bilirsiniz ki bağlı deyil, olmasa da məhdudiyyət qoyulub. Çox az həddə adam icazə verilir, ancaq icmanın üzvləri və ə, deyim ki başqa məsciddə və hansısa bir təşkilat bu işdə maarifləndirmə görür. O sıfır səviyyəsindədir. Həm də bilirsiniz, onları bizdən yaxşı heç kəs tanıya bilməz. Biz bilirik o, müalicəni necə eləyəy və hansı fikirləri necə fikir çıxardaq olan fikrim var ki, onlar qənaət olsunlar bununla. Təbii ki, onlar bu gedən proseslərdən ibrət almırlar. Özünüz də görürsüz ki, birinci İslamda başladı. Onlar istədilər ki, orada İslam dövləti qursunlar. Bu İslam dövləti qurulmadı. Sonra məsələn İraqda həmçinin və ya Libiya da həmçinin ə, həmçinin başqa ölkələrdə. İndi Suriyada da həmin vəziyyətdir, Afğanistanda da həmçinin. Lakin onlar bunu başa düşmək istəmirlər. Onlar bunu görmürlər. Biraz qavramaq və anlayışları biraz o cəhtdən onlarda zəiflik idi. Və təbii ki, onların bu zəifliyindən, bu dünya görüşündən müəyyən qüvvələr var, onlar istifadə edir. Müəyyən şəxslər və ya qüvvələr, təşkilatlar Siz qeyd etdiniz ki, bu qrupların bir hissəsi parlament yolundan, hökumətə təsir etmək, cəmiyyətdə təsir etmək fikirlidir. Azərbaycanda necə? Siyasi partiyalarda təmsilçilikləri, parlamentdə təmsilçilikləri belə bir cəhət olubdurmu, ümumiyyətlə varmı? Yətimə ola ki, hazırda belə bir cəhət yoxdur. Çünki müsəlman qardaşlar, məsəl o qeyd etdim o qol hansı ki, xivan müsəlmanlar, onlar Azərbaycanda çox zəifdilər. Yəni o şərqdə deyirlər ki, artıq e, siyasətə e, təsir eləsin daxildə. E, amma proses var, yəni onlar var, dünyada var. Baxmayaraq düzdür, Misrin, bilirsiniz ki, Misirdə bu yananı bu təşkilat. E, 1928-ci ildə Həsən ibn Banda tərəfindən e, Misirdə hal-hazırda bu yaxınlarda o təşkilatı qadağan etdilər. E, yəni terror təşkilatı kimi qəbul etdilər məhkəmə yolundan. E, amma o məsələn heç də dəyişməyəcək. Təbii ki, onların təsiri var, olacaq. Çünki o İxvan-ı Müsliminə bağlı olan təşkilatı, təşkilatı başqa adla da, başqa yerdə də açılma olacaq. Yəni bu məsələ həll olmunmayacaq. Ancaq Azərbaycanda onlar olsa belə onların bir növü, mülayim növü İxvan-ı Müslimin xəbarişlər mülayim növüdür. Lakin onlar elə güvədə deyillər ki, təsirləsinə siyasətə və ya hara sə girsinlər. Xəvarizlərdən söhbət saldığınız 2007-ci ildə siz müsahibənizdə bildiribsiniz ki, Azərbaycan da 500-dən çox radikal xəvariz var. Bunların sayı artır, azalır. İndi vəziyyət necədir? Situasiya necədir? Təbii ki, onların sayı az, azalmaq yox, çoxalır. Çünki bilirsiniz, əks təbliğat yoxdur. Əks təbliğatı yoxdur o radikal fikirlərə qarşı. Və həmçinin ə, ə, dünyada gedən o hadisələr, təbii ki, onlar onlarda çox məharətlə istifadə edir. O cür aldadırlar cəmanları. Bu gedir. Bunlar getdikcə bu dünyada bu proseslər, bu ölkədə bu maarifləndirmə, xüsusən də bu radikallar qarşı fikirlərin vurulması ə, hərəkət bu hərəkət olmunca, təbii ki, bunlar artmaqda davam edəcək. Və bunlar artırırlar. Bunlara səbəb əsas, yəni bir var fikir, başa düşülən ideya. Bir yolun yolcusudur gedir. Amma digər tərəfdən həmin o, e, deyək ki, silahlı qarşıdurmada iştirak edən Azərbaycan vətəndaşlarının ailələrinin, atalarının, valideynlərinin, qohumlarının, yəni musahibələrini mən oxumuşam. Onların əksəriyyəti kasıb cəmiyyətdir. Yəni məşğulluğu olmayan cəmiyyətdir. Sizin necə hesab edirsiniz? Yəni ölkədə məşğulluq artsa, e, yəni yerli hakimiyyətdən narazı insanlar da görünür çoxu. Bax bu hakimiyyət cəmiyyət münasibətlərində bir islahatlar olsa, bunların sayı azalar, artar, yoxsa istiqamət necə dəyişə bilər? Təbii ki, bu azalar. Azalar çünki o fikrə düşməyin səbəblərindən də biri işsizlik idi. Yəni adam işsiz olanda bilmir nə eləsən, oturur, nəyə gəlir qulaq asır xüsusilə də ayrı bir məsələdir. Görürsüz, Allanur. Təbii ki, bu iqtisadiyyata təsir edir. Düzdür, əsas o da olmasa da müəyyən qədər təsir edir. Müəyyən qədər təsir edir və özünüz də görürsüz ki, nəticələr. Digər bir cəhətdən, başqa bir istiqamətdən yanaşır. Bax, bu qədər insan indi Azərbaycanın sürətlə gedirdi, təbi. Və ə, Suriya mediyasının, sosial mediyasının məlumatları da var, videoları da var. Orda döyüşlərdə də adlar da çəkilir və əyləxirə danışıqlar da var. Görünür ki, bu Azərbaycanlılar çoxdur orda. Bu insanları bu ölkədən Suriyaya göndərən, sərhədləri keçildən, sonra bunlara pasport alan, bunlara məvacib verən, yol pulu verən, ərzaqla təmin edən ölkələrdə kimlərdir? Yəni belə bir şəbəkə, belə bir icma varmı? qruplaşmış bir icma olmasa mümkün deyil. Çünki bu boyda sərhəddi keçir özü də bir qism insan deyil, qrup, böyük qruplardır bunlar. Bəli, təbii ki bunu açıq şəkildə təbii ki bu yoxdur. Açıq, ola bilər gizli şəkildə öz aralında bu olsun, öz aralığında. Çünki hətta gedənlər də, hətta gedənlər də oradan məsələn müəyyən xəbərlər göndərdilər ki, burada yaxşıdır, bizə ev veriblər burada. Biz bir dənə suyu puluna alırıq belə yemək və hər şey. Görsən ki, orada müəyyən təşkilatlar var, onları yerləşdirirlər orada. Amma bu təşkilat açıq şəkildə deyil ölkənin daxilində. Ölkənin daxilində ola bilər fərdi olsun. Lakin yenə deyirəm, o şərt deyil ölkənin daxilində olsun. İnternet yolu ilə onlar əlaqə saxlayırlar. Və yaddan çıxmadan başa düşürük, onlar çoxsu da demək olar ki, Türkiyəyə gedir amma hökumət orqanlarının bunlarla əlaqəsi olması mümkündür. E, amma e, bu qədər insan çəkir. Siz indi tutaq ki, biri Türkiyəyə gedir. Bu hökumət həqiqətən bilir ki, bu hara gedir, dəqiq. Hər kəsən soruşma olmur axı, sən hara gedirsən və s. Bu biraz ona görə burda çətin prosesdir bunu qabağan almaq. Lakin aytdıq da, Türkiyə də bağlı olsa, bu yol tapılacaq. Yol tapacaqlar, gedəcəklər hardansa Rusiyadan və ya başqa ölkələrdən bu və belə problem də yəririsiz də indi də bilirsiniz ki, bu hara getməyə çox rahat Amma söz insanın birbaşa müharibəyə girə bilməz. Bunlar müəyyən bir məşq keçməli, hazırlıq keçməli. Təbii ki, təbii ki onlar onların əslində, məşq bazaları hansı ölkələrdə olur? Elə Suriyanın özündə daxilində. Daxilində o ki, ə, ərazilər onların nəzarət altındadır. Onlar orada hazırlanırlar. Onlar orada hazırlanırlar, amma əslində olab gələnlər özləri orada bir mənaada onlar orada özləri problem yaradırlar olar üçün yükəlirlər çünki ora gedəndə bunun üçün ayrıca yer lazımdır. Bununibi içməyini təmir etmək lazımdır. Ərzaq çoxsu gedənlər hərbi də olmayan adamlardı. Yəni cə onun uşaqlardır. Məsələn silahla necə rəftar eləməyi bilmirlər, xüsusən oçı qaldı döyüşdə özünü necə aparmaq. Təbii ki bunlar təlim vaxt ayırırlar. Bunlar əslində belə baxanda orada problem yaradırlar problema səbəb olur. Çünki orada heç vaxt əhali azlığı edəni, döyüşçülər azlığı olunur. Bu onların daxili işləridir və öz əhalisi kifayət qədər var ki, o, hökumət qüvvələri orada döyüşsünlər. Əslində belə baxanda o gedənlər ödə, özləri orada yük olurlar, əslində. Sizin sözünüz Suriyada döyüşənlərə ümumiyyətlə Yəni digər ölkədə, bəlkə İraqda da var, Əfqanistanda da var, Pakistanda da var Azərbaycanlılar. Çünki medianın məlumatına görə hətta Pakistanda Azərbaycanlılar döyüşür. Onlara sözümüz Onlara sözüm budur ki, dinimiz nəsiyyətdir. Ən birinci o fikirlər düzgün deyil. Onlar düşlük yox fikirlər. Ola nə onlara ki deyiblər, nə olacaq? O olmunacaq. Bu üslub düzgün deyil. Və bu mən nəsa nağıl və ya əfsanə danışmıram ondan qabaqçılara baxsınlar. Bax, baxsınlar Çeçensanaya, baxsınlar İraqa, baxsınlar Afqanistana, baxsınlar Liveyaya və hətta Suriyada da əmin olacaq. Əgər bu, bu ölkələrdə ixtenali bilmirlər, bilmiblərsə Suriyada da alınmacaq. Ona görə o nə vədd eliblər olaraq? Onlar hamısı boş çıxışlardır. Və bu dindəy, bu üslub deyil. Bu çıxış yolu deyil məsələdə. Onlar qayıtsınlar öz ailələrinə, öz ailələrindən məşğul olsunlar uşaqlarına baxsınlar, valideynlər nənə, yaşlısına yaxşı baxsınlar, yaxşı baxsınlar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm yanına bir şəxs gəldi, dedi ki, mən cihadə getmək istəyirəm. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi ki, valideynin var? Dedi, "Bəli." Dedi, "Get olarla cihad elə." Yəni get onlara bax cinə. Yəni valideyninə baxmaq özü cihaddır. Amma valideynləri allatmaq, getməyə, güyə ki, şəhid olacam. Şəhid olmaq da asan bir iş deyil, bu ağır məsələdir. Bu niyyətə bağlıdır ya tərdə gedə bilər insanda. Və ən azından orada ölə varidəyinün üzünə ağ öldü. Çünki Allah şəhidə insanların haqqını bağışlamır. Çox sağ olun studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Buyurun. Bugünkü qonağım Əbubəkir dini izmasının imam cəmaəti Qamət Süleymanov idi. Sağ olun, sağlamlıqla qalın. Gələm verlişlərədək.